Salam değerli izleyiciler, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. İrəvanda Türk sizdən yaxşıdır deyən deputatın başına butulka vurdular. Bir müddət öncə İrəvan kafelərindən birində deputat Ovik Ağazaryanın iştirakı ilə insident baş verib. Moderator az xəbər verir ki, Armdali Am nəşrinin yazdığına görə kafedə kimlərsə Ağazaryana bu türklər ölkəni təslim edib deyiblər. Hakim Vətəndaş Sazişi Partiyasından olan deputat da öz növbəsində Türk sizdən yaxşıdır cavabını verib. Əldə etdiyimiz məlumata görə təhqiramiz ifadələrdən sonra əlbəyaxa dava başlayıb və güya kafeyə gələnlərdən biri Ağazaryanı butulka ilə vurub xəbərdə daha sonra belə deyilir. Erməni saytı Ovik Ağazaryandan məlumat almağa çalışıb o şər etməli bir şey olmadığını bildirsə də hadisənin baş verdiyini inkar etməyib. Hatırladaq ki, Ermənistan parlamentinin üzvü olan Ovik Ağazaryan 2-ci Qarabağ savaşından bəri bir neçə dəfə Azərbaycanla bağlı xeyli ədalətli və obyektiv çıxışları ilə yadda qalıb. Bu yaxınlarda isə o şəxsən Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bildirmişdir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.